Sonuçlar, mən Ayxım Əmgün sizə yepyeni videoyla qarşınızdayım dostlar. Bu günləri Enis Batur kanalıma abunə oldu. Saat hal-hazırda 12-nin yarısıdır. Və indi qalxdım, qaçdım, getdim, yəni həmişəki gördüyüm işdir. Kanalıma baxdım və nə qədər abunəmiz var, nə qədər görüntülənməmiz var və video menecerinə girib nə qədər saat izləmişik onlara baxırdım. Birdən dedim ki, hələ girim ki, mənim kanalıma abunə olubdur, onlara baxım. Və kanal yerindən girib kanallara baxdıqda kim mənim kanalıma abunə olubdur? Onda Enis Batur'un kanalıyla qarşılaşdım. Bu adam mənim şok elədi. Amma elə bildim ki, yəni Enis Batur'un fanatı filandır. Yəni onun eyni imin o şəkilli qoyubdur. Amma həmin kanala tıkladıqda Enis Batur'un 7 milyona yaxın olan abunəli bir kanal açılır. Yəni Enis Batur'un öz kanalı açılır. Bu adamı yəni şok elədi dostlar. Hal-hazırda bəlkə indi qoyacağım, yəni ya buralara, ya da belə mənim şəklim balacalanacaq və burada görəcəksiniz. Orada gördüyünüz kimi Enis Batur kanala abunə olubdur və qabağında nə qədər abunəsi və kanal adı filan görürsünüz hal-hazırda və kanalın şəklinə kimi həmin şəkildir. Ora tıklayan kimi açılır və öz kanalı açılır Enis Batur'un. Yəni, baxın dostlar, bu adam mən nə üçün abunə olubdur da? Və ayrı, məsəl üçün, güclü kanallar var da. Yəni, Enis Batur, hara mən hara? Mən nəyə işə abunə olubdur, Enis Batur? Adamın əlimi dəyib, yoxsa nəsə bir kompüterimdən problem olub, yoxsa mənimdə bir problem var, mənim kompüterimdən problem var. Amma gördüyünüz kimi, yəni, abunə olubdur yazır. Amma bilmirəm da, bu gerçəkdir ya da sahtadır. Amma girəndə Enis Batur'un kanalı at. Ayrı bir dənə də adama abunə olmuşdu. Enis Batur yox. Logan Paul vloguydu. Görən kimi səksəndim, yəni dedim o Logan Paul mənə nə üçün abunə olub? Tıklayanda amma 14-15 abunəsi olan bir dənə kanal açıldı. Mən bunu ilk dəfə görəndə də elə bildim, amma tıkladıqda Enis Batur'un öz kanalı açılanda adam şok olur. Yəni həqiqətən adam şok olur. Enis Batur'un eyni şəkil və falan hər bir şey Enis Batur'un, yəni tam Enis Batur'un kanalına girir. Yəni ona tıkladıqda Enis Batur'un kanalı açılır. Bu da adamı şok edir. Hər necə dostlar, belə biraz qısa video oldu, amma qalxdım, qaça-qaça getdim, yəni həmişək gördüyüm işdir. Kompüteri açdım və kanalıma kimlər abunə olubdur, onlara baxdım, sahada filan baxdım. Birdən dedim ki, bugün bir fərqli eləyək və girim kim mənim kanalıma abunə olubdur, onlara baxım. Amma Enis Batur'un kanalını görəndə şok oldum. Bu adam bəlkə əli dəyibdir, yəni bu adam abunə olmaq istəmirdi. Yəqin amcası filan durub bəlkə Enisə zarafat eləmək üçün durub abunə olubdur. Amma Enis Batur yazır, yəni tıklayanda da Enis Batur'un kanalı açır. Bir də orası var ki, Enis Batur'un kanalı kimə Enis Batur abunədirsə, onlar gizlidədir da, yəni heç kim görəmir Enis Batur kim abunədir. Niyə mən də göstərdir Enis Batur abunədir, onu bilmirəm, onu başa düşənmədim dostlar. Hər neysə dostlar, bu videomun da sonuna gəldik, belə bir qısa bir video oldu. Bilmirəm, həqiqətən mi abunə olubdur, yoxsa kanalım mənə zarafat mı eləyir, yoxsa nə olubdur, bilmirəm. Amma adam abunə olubdur deyir. Bəlkə də olubdur, bilmirəm. Məni hardan tanıyır? O da biraz sual altında qalır. Hər nəsə dostlar, bu videomun da sonuna gəldik. Belə bir qısa bir video oldu. Özünüzə yaxşı baxın dostlar. Bye bye.